إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ve aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual verildi ki mutaffifinler kimlerdi? Allah Teala Kur'an-ı Kerim'de buyuruyor ki وَيْلٌ لِلْمُطَفِّفِينَ Mutaffifinlere vay olsun. Mutaffifinlere vay olsun. Yani vay kelimesi Allah Teala tarafından bir tehditti, bir korkutmadı, çekindirmedi. Əzabla Allah Teala insanları qorxudur. Mutaffifinlər ölçüdə və çəkidə aldadanlardır. Ölçüdə və çəkidə aldadanlardır. Allah Teala onları elə bu ayədə vəsf eləyir. Ellezine izaktalu alennasi yestevfun. O kimsələr ki, mutaffifinlər o kimsələrdir ki, onlara vay olsun. İnsanlardan öz haqlarını tələb etdiyi zaman ölçüdə və çəkidə tam şəkildə haqlarını götürərlər. Və izə kəluhum əv vəzənuhum yuxsirun. Amma insanların haqqını verdiyi zaman, insanlara ölçüdə və çəkidə onların haqqını verdiyi zaman onu naqis verərlər. Tələb etdiyi zaman, öz haqqını tələb etdiyi zaman tam şəkildə tələb edir. Amma özü insanların haqqını verdiyi zaman onu naqis verir. Tam vermir. Kamil şəkildə insanların haqqını ödəmir. Və bu xüsusən ölçüdə və çəkidə aldatmağa gəlsə belə, yəni digər haqlara da aiddir. Ər, arvad haqlarına və rəhbər, rəiyyət haqlarına və digər bütün haqlara. Hətta insanın özü özlüyündə belə. Yəni, məsəl üçün, insan əgər desələr ki, onun maaşı kəsiləcək, bir ay, iki ay sənin maaşın verilməyəcək, insan vay-şüvən qoparar. İnsan bundan razı olmaz, xoş olmaz. Amma bununla belə görürsən ki, insan işinin də haqqını vermir. İşinin də haqqını vermir. Və görürsən ki, insanlardan öz haqqını tələb edəndə tam tələb edir. Ki, mənim haqqımı tam vaxtlı-vaxtında verin. Amma insanlara haqqı verdikdə, insanların haqqını ödədikdə naqislik edir. İşinə vaxtında gəlmir. Və yaxud da ki, işində səhlənkarlıq edir. İşini doğru düzgün əda eləmir. Və digər misallar da buna çəkmək olar. Yəni, xüsusən ölçüdə və çəkidə aldadanlara varid olsa belə, digər bütün haqlarda və yaxud da ki, digər bütün haqlarda insanların haqqını ödəməyən, naqislik edən kimsələr də bura daxildir. Bəli.